بسم الله، إن الحمد لله، نحمده ونستعينه ونستغفره، ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له، ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، دمالي Oruc barəsində bir neçə sual var idi. 7 dənə sual. Və Allah Subhanahu Taala'nın yardımı sayəsində bu suallara cavab verəcəyik. Birinci sual: Orucu başqa dövlətlə tutmaq olarmı? Bu hansısa bir alimlərin bu barədə görüşü olsa belə, daha üstün olan, daha əfsəl olan və sünnə olan odur ki, yaşadığın yerdə, yaşadığın cəmaatla birlikdə orucu tutub açmağındır. Yaşadığın yerdə olan cəmaatlıqla orucu tutub açmağındır. Əfsəl olan budur. Və ikinci sualda deyilir ki, şəriətdə oruc nəyə əsasən tutulub və nəyə əsasən açılır? Bu ayladır, ayın görülməsi ilədir. Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, Sumu li ru'yətihi və əftiru li ru'yətihi. Ayı görməklə orucunuzu tutun və ayı görməklə orucunuzu açın. Fə in ğummə aleykum fə əkmilu sələfin. Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, həmçinin, əgər ayı görməyə sizə bir şey mane olsa, ayı görə bilməsəniz, onda 30-dan tamamlayın. Onda 30-dan tamamlayın. Və şəri yol ki, ayın, orucun tutulub və orucun açılması, bu ayladır. Ayı görməklədir. Əgər ayı görməyə bir şey mane olsa və yaxud da ki, ay görülməsə, onda 30-dan tamamlanır. Və üçüncü sual, təqvim qoyulması sünnədirmi? Yox, şək yoxdur. Bu təqvim bidəətdir. Sünnə, necə ki, əvvəlki sualda verildiyi kimi, sünnə odur ki, ayla orucun tutulub, ayla açılmasıdır. Dördüncü sualda, hədisdə keçən Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, orucunuzu, sizin orucunuz cəmaatın tutduğu oruc və sizin iftarınızdakı cəmaatın açdığı iftardır. Bu hədis bütün dünya müsəlmanlarına mı, yoxsa necə? Yəni, qardaşın qəsdi budur ki, yəni bu hədisdə qəsd olunan cəmaat kəlməsi burada bütün dünya müsəlmanları mı qəsd olunur, yoxsa necə? Yox, daha doğrusu burada qəsd olunan bütün dünya müsəlmanları deyil. Nəyə görə? Çünki İbn Abbas radiyallahu anhümənin əsəri bu suala cavab verir. Muaviyyə radiyallahu anhü Şamda əmir idi. Və Muaviyyə radiyallahu anhü Mədinəyə gəlir. Və bildiyimiz kimi Şamla Mədinə arasında böyük bir məsafə də yoxdur. Və gəlir və deyir ki, biz ayı görmüşük. Muaviyyə radiyallahu anhü deyir ki, biz ayı görmüşük. Yəni, artıq bizə bayramdır. Və İbn Abbas radiyallahu anhümə deyir ki, biz ayı görməmişik və 30-dan tamamlayırıq. Biz ayı görməmişik və 30-dan tamamlayırıq. Və İbn Abbas radiyallahu anhümə necə ki, əsərdə gördüyünüz kimi, sahabənin ayı görməsinə etimad etmədi. Demədi ki, Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, sizin orucunuz cəmaatın orucu və sizin iftarınız cəmaatın iftarıdır və Muaviyyənin ayı görməsinə etimad etmədi. Və bu da dəlildir ki, hədisdə keçən cəmaat kəlməsi müsəlmanın yaşadığı yerdə olan cəmaat qəsd olunur. Yəni, sən yaşadığın ölkədə, yaşadığın yerdə müsəlman cəmaatı orucu necə tutub, necə açırlarsa, nə vaxt tutub, nə vaxt açırlarsa, sən də onlarla birlikdə olmalısan. Hədis buna dəlalət edir.
Hədis buna dəlalət edir. Və hədisi Allah Rasulü sallallahu aleyhi və səlləmin mübarək sahabələrindən, hələ xüsusdəki alim sahabələrindən daha yaxşı başa düşən ola bilməz. Və onlardakı gördüyünüz kimi İbn Abbas radiyallahu anhümə, Muaviyyə radiyallahu anhunun ayı görməsinə, görməsi ilə kifayətlənmədi. Və dedi ki, sonda deyir ki, həkədə əmrana Rasulullah sallallahu aleyhi və səlləm. Və Allah Rasulü sallallahu aleyhi və səlləm də bizə belə əmr etmişdi. Allah Rasulü sallallahu aleyhi və səlləm də bunu bizə belə əmr etmişdi. Və İbn Abbas radiyallahu anhümə bu əməli Allah Rasulü sallallahu aleyhi və səlləmə nisbət etdi. Sünnəsidir Peyğəmbər sallallahu aleyhi və səlləmin. Və 5-ci sual, Məkkə ilə oruç tutub açmaq doğrudurmu? Doğru deyil, yox. Doğru deyil. Yəni, yəqin ki, qardaşın qəsdi Azərbaycanda olan bir kimsələrin Məkkə ilə orucu tutub açmaları doğrudurmu? Yox, bu doğru deyil. Daha doğrusu, əlhəmdülillə, bizdə 26-sı bayram bildirilibdir və biz orucumuzu 30-dan tamamlayırıq. Və biz orucumuzu 30-dan tamamlayırıq və 26-sı da bayramdır. Amma ki, Məkkə ilə orucu tutub açmaq bu doğru deyil. Bu zəif görüşdür. Hətta nə qədər belə buna fətva verən alimlər olsa belə və onlar da çox qillədir. Yəni, çox az bir alimdir ki, bunu desin. Və bildiyimiz kimi İbn Baz rahimuhullah və Şeyx Albani və Şeyx İbn Üseymin rahimuhullah yəni bu görüşdədilər ki, yaşadığın yerlə tutmalısan. Hətta təqvimlə qoysa belə, hətta yəni Şeyx Salih Fovzanın bu son fətvaları var və hətta Şeyx Salih Fovzan da bunu deyir ki, hətta təqvim qoysa belə, bizim deməyimiz ki, dövlət nə deyib, onunla əməl etməliyik, bu o demək deyil ki, biz deyirik ki, təqvimlə tutulması sünnədir. Yox, təqvim doğru deyil, şək yoxdur. Şəriətdə gələn, şəriətdə varid olan ayla görülüb, ayla açılmasıdır. Və bu alimlərin də ki, fətvaları sizə məlumdur ki, bu alimlər də deyirlər ki, əgər hətta təqvim qoyulsa belə də, yenə də yaşadığınız yerdə yaşadığınız cəmaatla tutun. Və o kimsələr ki, o qardaşlar ki, Məkkə ilə orucu tutub açırlar, bu doğru deyil. Doğru deyil, onların heç bir dəlili yoxdur. Birincisi, şəriət tərəfdən, yəni onların heç bir dəlili yoxdur. Əksinə, o alimlər ki, deyirlər ki, yaşadığın yerdə yaşadığın cəmaatla tutmalısan, onların dəlilləri daha üstündür. Bir az öncə zikr etdiyim İbn Abbas radiyallahu anhümənin əsəri ki, Muaviyyə radiyallahu anhümənin orucu görməsinə etimad etmədi, onun orucu görməsi ilə kifayətlənmədi, demədi ki, dünyada bir nəfər müsəlman görüb bəsdi, bütün müsəlmanlar tutmalıdır və dedi ki, biz ayı görməmişik və biz 30-dan tamamlayacaq. Hələ bundan da üstəlik İbn Abbas radiyallahu anhümənə bunu Peyğəmbər sallallahu aleyhi və sələmə nisbət etdi və dedi ki, Peyğəmbər sallallahu aleyhi və sələm bizə belə əmr edib. Peyğəmbər sallallahu aleyhi və sələm bizə belə əmr edib. Yəni, yaşadığınız yerdə, yaşadığınız cəmaatla orucu tutmağı. Və sonra 6-cı sual, ayın görsənməsi bir yerdən başqa bir yerə fərqlənə bilərmi? Bəli, bilər. Necə ki, bu müşahidə olunan bir şeydir və həmçinin bu barədə bütün alimlərin sözləri var. Bütün alimlərin bu barədə sözləri var ki, necə ki, fiqh kitablarında da bu zikr olunur ki, ayın görməsi bir yerdən başqa bir yerə fərqlənə bilər. Ayın görsənməsi bir yerdən başqa bir yerə fərqlənə bilər. Ola bilər ki, bir yerdə ay görsənsin, amma başqa bir yerdə bir gün sonra görsənsin. Hətta iki gün sonra ola bilər. Necə ki, Şeyx Vasullahdan bunu eşitmişəm. Mən Şeyx Vasullah deyir ki, hətta elə vaxt olub ki, Saudiyyə dövləti ayı görüb, və ondan bir gün və ya iki gün sonra bizdə, yəni Hindistanda ay görsənib. Bizdə, yəni Hindistanda şeyx deyir ki, ay görsənib. Və bu ola bilər. Yəni bu o demək deyil ki, 4 dənə, 5 dənə ay var. Yox. Necə ki, orucun tutulması saatları fərqli olduğu kimi, necə ki, namazın saatları fərqli olduğu kimi, eləcə də ki, ayın görsənməsi də fərqli ola bilər. Ola bilər ki, bir yerdə ay görsənsin, və başqa bir dövlətdə, hətta yaxın belə olsa belə, hətta yaxın belə olsa belə, ola bilər ki, başqa bir yerdə də görsənsin. Həmçinin buna şəriətdə də dəlil var. Bir az öncə zikr etdiyim İbn Abbas radiyallahu anhümənin əsəri həmçinin buna da dəlalət edir ki, ayın görsənməsi bir yerdən başqa bir yerə fərqlənə bilər. Və sonra 7-ci sual, sonuncu sual, qardaş sual verdi ki,
Məkkə ilə orucu tutanların dəlili mötəbərdirmi? Mötəbər bir dəlildirmi? Yox, yəni biraz öncəki sualda da onu qeyd etdim ki, başqa bir dövlətlə, istər Məkkə olsun, istər Türkiyə olsun, fərqi yoxdur. Yaşadığın yerdə orucunu tutursan və Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, sizin orucunuz sizin cemaatınızın orucudur. Yəni yaşadığınız yerdə olan cemaat orucu necə tutursa siz də o cür. Nə vaxt tutursa onda tutursunuz. Və sizin iftarınız da ki, cemaatın iftarıdır. Yəni cemaatın iftarı və bu mötəbər dəlil deyil. Yox, mötəbər dəlil deyil və əksinə biraz öncə də zikr etdim ki, onu ki, alimlər bu barədə qeyd ediblər ki, Şeyx Albani rahimehullah və Şeyx İbn Baz və Şeyx İbn Uteymiyyə rahimehullah və hətta Şeyx Hüsam Teymi rahimehullahdan hansı ki, o hədisin şərhində ki, sizin orucunuz cemaatın orucu və sizin iftarınız cemaatın iftarıdır. Bu hədisin şərhində qeyd olunur ki, yəni yaşadığınız yerdə olan cemaat, yəni ümumi müsəlmanlar deyil burada qəsd olunan. Yaşadığınız yerdə olan cemaatdır. Və həmçinin bu yaşadığımız yerdə olan cemaat, yəni bu görüş bir çox faydaları var. Yəni onun faydalarından təfrikçilik yaratmamaq, parçalanma yaratmamaq, müsəlmanlar arasında fitnə salmamaq, yəni parçalanma olmasın, ayrılıq olmasın. Yəni burada sən orucunu tutmuşsan və burada orucunu davam etmişsən və burada da orucunu aç. Və burada da cəmaatlıqla birlikdə orucunu aç. Hətta cəmaat arasında parçalanma olmasın. Və ondan sonra həmçinin faydalardan var ki, hakimə tabiçilik. Hakimə tabiçilik var. Bəli, burada hakimə tabiçilik var. Hətta sənin hakimə tabi olaraq və dövlətin qoyduğu bu günə tabi olmaq daha əfsəldir ki, sən hansısa, belə deyək ki, ölkə ilə getməkdənsə, hansısa ölkə, hətta görsələr belə. Bəli, yəni, Saudiya dövləti şək yoxdur, Siqa dövlətdir, yəni, onlar aya baxırlar. Amma Saudiya dövlətinin özü belə, hər hansısa qonşu dövləti, əgər ayı görsə, onlara tabi olmur. Sən buradan Məkkəyə tabi olursan, amma Saudiya dövləti öz qonşusu Yəmən əgər ayı görsə, onlara tabi olmur. Yəni, bu dəfələrlə baş veribdir. Və biz bunun şahidi olmuşuq. Yəməndə ay görsənibdir, ay görüblər və Saudiya dövləti onlara tabi olmayıb və gözləyib ki, özü ayı görür, yoxsa yox. Əgər görübsə, əgər görsə, onda onlar da tuturlar və yaxud da ki, açırlar. Yox, əgər görməsələr, onda oruclarını 30-dan tamamlayırlar. Necə ki, hədisdə gəldiyi kimi. فَاِنْ غُمَّ عَلَيْكُمْ فَاَكْمِلُوا ثَلَاثِينَ Əgər ayı görməyə sizə bir şey mane olsa və ya görə bilməsəniz, onda orucunuzu 30-dan tamamlayın və daha səhih olan, daha üstün olan da ki, odur ki, yəni orucumuz, əlhəmdülillə, sabah orucuq və həmçinin 26-sı bayramdır və buna tabi olmaq lazım.